Salam hacı, ne var ne yok kardeş? Vəziyyət sağ, bir de yol gedirik. Hələ indi çıxmışıq Bakıdan, inşallah gedirik, bax. Dostlar, salam hacı, salam. Kardeşler, sənə can sağlığı arz edir. Elman kişi, eşk olsun hacıya. Ayaz kişi, salam gəndir, hacı, salam. Can qurban. Bax. Allah qoysa görüşərik hacı. İnşallah yenə gələcəyik, görüşərik, bir yerdə oturarıq. Yadına gələrik. Sağ ol, öpürəm. Sağ ol. Buradan.